Baş nazir Əli Əsədov və Prezident Administrasiyasının Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli məqsədi ilə yaradılmış əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin başçılığı altında adiyyəti dövlət qurumlarının rəhbər şəxslərindən ibarət heyət Şərqi Zəngəzura səfər edib. Nümayəndə heyəti Zəngilan, Qubadlı və Laçında olub səfər çərçivəsində baxış keçirilən bütün yerlərdə yenidən qurma və bərpa işlərinin, habelə infrastruktur layihələrinin icrasının Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq yerinə yetirilməsi istiqamətində aidiyyəti qurumların rəhbərlərinə lazımı göstərişlər və tapşırıqlar verilib.